Ukrayna müharibəsinin ikinci mərhələsi başlayıb. Ukrayna prezidenti Volodymyr Zelenski Rusiya qoşunlarının ölkənin şərqindəki Donbas bölgəsində uzun müddətdir hazırlaşdıqları döyüşə başladıqlarını deyib. Artıq tam əminliklə demək olar ki, Rusiya uzun zamandır hazırlaşdığı Donbas uğrunda döyüşlərə başlayıb. Onların qoşununun əsas hissəsi məhz bu hücum üçün hazırlanıb. Orada nə qədər Rusiya qoşununun olmasından asılı olmayaraq biz döyüşəcəyik. Biz hər gün müdafiə olunacağıq. Ukraynaya ait heç bir şey verməyəcəyik. Başqasına ait heç bir şeyi də istəmirik. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov da Ukraynada xüsusi hərbi əməliyyatların növbəti mərhələsinin başladığını bildirib. Ukraynanın şərqindəki əməliyyat əvvəldən elan edildiyi kimi Donetsk və Lugansk respublikalarının tam azad edilməsinə yönəlib. Bu əməliyyat davam edəcək. Bu əməliyyatın növbəti mərhələsi başlayır və düşünürəm ki, bu vacib məqamdır. Rusiya Müdafiə Naziri Sergey Şoygu isə bildirib ki, Qərb ölkələri Rusiya Silahlı Qüvvələrinin Ukraynadakı xüsusi əməliyyatını ləngitmək üçün hər şey edir. Onun sözlərinə görə Ukraynaya külli miqdarda silahların tədarük edilməsi Kiyevi son Ukraynalıya qədər döyüşməyə təhrik etmək məqsədi daşıyır. Rusiya Müdafiə Nazirliyinin məlumatında həmçinin qeyd olunub ki, bir gecədə Ukraynanın 1260 hərbi obyekti vurulub. Bundan başqa İskəndər ballistik raket sisteminin buraxılışının görüntüləri yayılıb. Rusiya Azovstalda müdafiəni təmin edən Ukrayna hərbiçilərinə təslim olmağı təklif edib. Ukrayna tərəfi isə Rusiyanın müharibədəki hərbi itkilərinin 20.800 nəfərə çatdığını açıqlayıb.